Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Mən Qabil Türkoğlu sizlərlə canlı yayındayam. Əziz həmvətənlərim, değerli soydaşlarım, çox gözəl xəbərlərlə sizlərin xidmətindəyəm. Deyəcəksiniz, niyə görə 2-3 gündür düzəməlli efirə çıxmırsınız? 2-3 gündür önəmli tədbirlərimiz var idi, önəmli işlərimiz var idi, çox böyük planlarımız var idi, həyata keçirəsi projelərimiz var idi və çox güclü məxfi söhbətlərimiz var idi. Ona görə mənim başım bir balaca qarışıq idi. Bugündən sonra, bu gün də gördünüz efirə gecikdim, toplantımız var idi, gecikdim. Sabahtan etibarən yayımımız hər zamanki kimi Avropa vaxtından 18:00, Azərbaycan vaxtından 21:00-da deməli 00:00-da yayımımız başlayacaq. Ve TikTok yayımı her gün olmasa da biriniz koyun TikTok'u da koşak da. Aha, kırmızı bir dakika TikTok'u da koşun bura. Aynı anda TikTok'ta da yayımlanacak. 3, 2, 1. Okey. Değerli vatandaşlarım, yayımımız bilirsiniz ki bizim yayın bir neçe kanallarda yayımlanır ve bir neçe kanallarda da yayımlanacak indən sonra. Bak burada mən danışıram. TikTok platformasında da eyni anda canlı yayımımız TikTok platformasında getməkdədir. Qələbə çox yaxındır. Xoşbəxt gələcəyimizə bir addım qaldı. Çox yaxınıyıq. Hələ tarixdə heç zaman olmadığı qədər yaxınıyıq. Saqqalım yoxdur, sözüm ötmür. Değerli vətənlərim, değerli soydaş, maşallah, sıra 50 nəfər, eşq olsun. Tıklayın, mıklayın, nağar skayrın, axırı ki, gözəl olsun. Neye göre bu arada TikTok'dan bir yerde çıxıram bu arada? Önemli reklamlarım var. Görüm indi YouTube mu çox baxacaq, TikTok mu çox baxacaq? Babaşdı, nədir? Bir sıçanda tuvalette oturup ne kadar adam bakır ha ona? 15 min adam. Mən camış kimi bu, nədir o gəmirirlər, nədir o sümük gəmirirlər de belə deyək. Ne kadar adam bakır ha? 10 min. Yatır xoruldaya xoruldaya bu, karbon qazı buraxa buraxa arxasından ne kadar adam bakır? Səhərə kimi 4 min. Ne olur be bir kişiye bakın da. Başınıza dönüm sizin. Ay benim Azerbaycan halkım. Can Azerbaycanım. Ana dünyaya uşaq götürür getirir. Mamaçalar çıkardır oradan. Mamaçalar. Görürsünüz bizde kişi doktoru yoktu mamaça. Sonra gelir uşaq. Ancak ata başını sallayıp dilenmekten, dolanmaktan meşguldu. Önemli, kardon mardon topla, orada fəhləliyə elə, burada fəhləliyə elə. Bir neçə yerdə işlə ki, bir daha uşağını çörək tapa bilərsən. Uşaq kimin yanında olur? Ancaq ananın, xalanın, bibinin yanında olur. Həylə deyilmi? Həylədir. Sonra uşaq gedir bağçaya, bir dənə kişi müəllimi var mı? Yox, qətiyyən yoxdur. Bağçada ancaq qadın var. Sonra gelir məktəblərdə kişi müəllim var mı? Nə danışırsınız? Məktəblərdə kişi müəllim yoxdur. Olsa da bir ya iki kişi müəllim var. Ne oldu? Bu kişiləri biz nətər böyüdə ya? Bu igidləri nətər böyüdə ya? Bu elə. Sonra da çıxsın ağlı bir balaca kəsən kimi kime baksın? Baboşa, Bayram Nurluya. Az TV-yə baxanda da onları görsün. Ben oldu. Gəlin kişi kimi böyüdə. TikTok halal olsun size. 651 nefer YouTube'da izleyir beni. TikTok 610 nefer. Deyirəm bu canavarlar TikTok'tadır. İnanmırlar. Sadece maşallah maşallah 27 bin. 27 binden çok. Eşik olsun size. Bak bak bak. Bir olan da yüreğim açılır bana. Bir olan da yüreğim açılır da, üzüm gülür da na. İlham Əliyev üzü gülməsin, üzümüz güldür. Neyse. Değerli vətənlərim, değerli soylar. Hələ cümurta danışdım. Allah Allah Allah. Ay 36 min, ay 37 min. Maşallah, maşallah, maşallah. Tıklayın, orada nə tərililər deyirlər. Mən başım çıxmır TikTok'dan. Tıklayın. Hələ xəbəriniz var ki sizin. Hələ mən bu gün bir saat danışdım. 4 euro 16 sentdə pul gəldi. Ay 4 euro 16 sent. Kardeş 6 ildir burada danışıram. Hiç 4 euro YouTube'da xeyrim yok idi. TikTok'ta 4 euro 16 sent pul gəldi. Ne olsun. Hemen pula göre çıkmıram ki bura. Mən 50 min. Maşallah 50 minlə yuxarı. 686. Bakın ben burada çok bunu hele ki
TikTok kanalımı tanıttırmak için bunu edirəm. Hələ ki TikTok kanalları TikTok kanallarını hələ ki necə deyərlər kanalımı populyar eləmək üçün mən bunu edirəm. Amma birazdan TikTok'un ayrı yayımları var. YouTube'un ayrı yayımları var değerli vətənlərim. Maşallah 700 gör nə tər TikTokçular dirəşir burada. 721 nəfər TikTok'da izləyir bizi, 785 nəfər YouTube'da izləyir bizi. Görürsünüzmü değerli vətənlərim? Artık 744 oldu. Bu barədə mən çox arada bir bunu necə deyəm göstərəcəm ya deyəcəm burada TikTok'da nə qədər izləyir, YouTube'da nə qədər izləyir. Bu heç, bu öz qaydasında. Ancaq başınıza dönüm sizin. Anadan olandan ancaq qadınların əhatəsində də bu kişilər. Gəlin bir kişilərə eşidin. Biz orta məktəbdə oxuyanda, məsələn mən şəxsən Qabil Türkoğlu olaraq bir müəllimin yerişinə həsəd aparırdım, onun yerişi kimi yeriyim. Bir müəllimin geyiminə baxırdım, həsəd aparırdım, onun necə deyərlər, onun kimi geyinim. Bir müəllimin danışığına baxırdım, onun kimi danışım. Biri Əfqanistan müharibəsindən gəlib, biri nə bilim, o biri müharibələrdən. Ay necə kişilər var idi. İndi elə hara baxırsınız, sabah gözümüzü açırız, doğulandan qəbrə gedənlər kimi ağlayanda da arvadlar ağlayır, xanımlar ağlayır bizə. Nə olar ki bir kişilərə baxın, kişi kimi. Mən sizə demirəm şir atın, mən sizə demirəm pişik atın. Atarlarsa da sağ olsunlar, atmazsa da sağ olsun. Mən elə şeyinə görə bura çıxmamışam. Səsimi daha geniş auditoriyaya çatdırmaq üçün bura çıxmışam. Daha geniş auditoriyaya çatdırmaq. Bax tədbirim var idi. Allah ölənlərinizə rəhmət eləsin. Allah canınızı sağ eləsin. Bir neçə kişilər. Tərzə 3-4 kişi göndərdi, 1000 euroya qədər pul elədi, problemi həll elədim. Lazım olanda mən burada efirdə səslənirəm, lazım olan qardaşlar kömək edirlər. Sağ olsun, eləyənlər də sağ olsun, eləməyənlər də sağ olsun. Bizim məqsədimiz Azərbaycanı azad eləməkdir bu quldurlardan. TikTokçular bu arada zəif gedir, tıklama gözəl olsa da, deməli 116 minlən çox olsa, 117 minlən çox olsa da, amma izləyici sayı TikTokda 798 nəfərdir. 798 nəfərdir, 800-ü keçdik, 100 nəfər YouTube'da daha çoxdur izləmə. Ona görə TikTokçular, məni TikTokda hər zaman görmək istəyirsinizsə, silkələyin. Hər yeri sökün, tökün və dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli auditoriyamızı genişləndirin. Getdik. Hazırsınızsa bugün nələri biləcəksiniz, bugün nələrdən tanış olacaqsınız. Amma bunu deyim sizə. Mənim TikTok kanalımı bildiniz də dünən axşam açdım da, dünən axşam TikTok səhifəsi açdım. Eləmi? Heylə. Dəyərli vətənlərim, TikTok səhifəsi açdım və bir video yüklədim dünən axşam, bir videoda bugün. Yəni, 3 saat ərzində 7 mini keçdi, indi isə harca 10 minə yaxın, 10 minə yaxın abunəm var. Bir neçə saat ərzində, heç bir sutka deyil ha, bir sutka deyil, bir neçə saat. Bəyək baxıram, bir dəqiqəyə 3-5 abunə gəlir, bir saniyəyə, 3-5 abunə gəlir, bir saniyəyə, 3-5 abunə, fikir verin. 3 saatda birbaşa 1500-dən qalxdı oldu. Maşallah, nə qədər də hədiyyə atdılar. Günorta 1 saat danışdım. 4 euro 16 sent pul göndər. Yenə şükür, mən belə şeyə baxan deyiləm, amma tədbirlərə gedirik. Yol pulu zad olur, lazım olur, amma mənim YouTube-çularım var, mənim canciyərlər var, kömək edənlər, sağ olsunlar, edirlər. Qaldı dəyərli vətənlərim, dəyərli soydaşlarım, mən deyirəm buradan sizə. Bunu çəkin, paylaşın hər yerdə. Mən deyirəm buradan sizə. Qabil subut qoyur efirə. Baxın, bax, o TikTokçulara deyim. Ağzım bu tərəfə tutma. Xeyir bərəkət bu tərəfdəyim ki. Xeyir bərəkət bu tərəfdəyim ki, bu balaca kanalda. Gəlin, bax, görüm. Deyirəm və dələn, deyirəm, soydan. Bax, gəlin, kişi kimi subut qoyuram da ortaya sizə. Haqqımı halal eləmərəm. Nəyə görə deyirəm sizə? Buyurun, baxın. Dostlar. Bir dəqiqə sizə bir fakt qoyun bura, baxın siz. Baxın,
Məni YouTube'da bir ay ərzində 5-6 milyon, 2 kanalımda, 3 kanalımda 5-6 milyon adam izləyir YouTube'da. Dirəşir TikTokçular. 945 TikTok'du izləyici, 1060 nəfər YouTube'du. Dirəşirlər, dirəş. Malades TikTokerlər, halal olsun. 200 minə də çatır artıq o tıklamanız neyinizsə. Hələ üstəlik nə qədər də hədiyə gəlir. Maşallah, deməli, bərəkət buradaymış. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, yenə deyirəm, biz bura rejimi devirmək üçün çıxmışıq. Bu yola. Biz bu yola gələcəyimizi qurmaq üçün çıxmışıq. Xoşbəxt gələcəyimiz üçün çıxmışıq. Düzdür, pazlanan adamlar olur arada bir, olacaq da. O adam pazlanır ki, o rejimlə əlaqəli. Rejimlə əlaqəli olmayan nə müğənni mənə lazımdır? Rejimlə əlaqəli olmayan, əlaqəsi olmayan nə də başqadan mənə lazım deyil. Ancaq deyirəm burada sizə. Bax, burada TikTokçular. Baxın, mən sizə görün nə göstərirəm. Mən sizə görün nə göstərirəm. TikTok platformasında bir aya məni nə qədər adam izləsə yaxşıdır. TikTok platformasında məni nə qədər adam izləsə yaxşıdır. 1 milyard 200 milyon. Baxın, deyirəm, bir neçə. Baxın, bax, göstərirəm sizə, bax. Göstərirəm sizə, milyonlarla bax, səhifələr görürsünüz də, səhifələr. Bircə də qoyun, daha dəqiq göstərim. İstəyirəm, boz düşməsin, baxın. Baxın, bu YouTube-da göstərirəm, eybi yox. Bax, görürsünüz, Qabil bəy səhifəsi 356.400 milyon. Bu bir səhifə 215.2 milyon, o biri 192.2 milyon, 94.3 milyon, 112 tam nə qədər milyon, 99 tam nə qədər milyon. Baxın, 192 milyon, görün nə qədər. Mən bunları hesablamışam, üst-üstə gəlmişəm o bunları. Üst-üstə gəlmişəm. Üst-üstə gəlmişəm o bunları. Dəyərli vətənim. Bir ay ərzində Qabili TikTok-da 1 milyard 200 milyon insan izləyib. Deyəcək, 1 milyard adam yoxdur axı dünya. Sadəcə bir adam 50 dəfə izləyir, 100 dəfə izləyir. Elə də adam var, izləmir. Ancaq deyirəm burada sizə, mənim TikTok-umu səhvən bax budur. İzləyib abunə olmayana haqqımı halal eləmirəm. Vəssalam, hamı abunə olmalıdır. Bu yayın bağlanacaq, buna bak, şərəfsiz hansısa mənə qulaq qoy. Bu nə qulaq idi? Ay, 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 ay. Bu TikTok-un bu şeylər var, indi gərək belə mi eləyək bunu? Nəyəsə. Bax, həmən adamın həmən adamın anasını əzizlərini mən salam göndərəcəm buradan bir gözəl-gözəl. Mənə elə hədiyə lazım deyil. Eşək qulaq qoyurlar, meşək qulaq qoyurlar. Mənə elə hədiyə lazım deyil. Yazıq o bir-iki dənə var o avaralar deyəsən də belə şeylərə söyəndə mən deyirəm bu niyə söyür. Sən demə belə əcaib-əcaib eşək qulağınıza qoyurlar. Elə hədiyə lazımdır mənə. Bak, gel fikir verək buna bak. Buna bak, boşa şişir göndərlər, mənə eşək qulağı qoyurlar. Durun, vızqırdın, hə, buradan ona. Nəysə, sözüm indi onunla getmir. Dəyərli vətənlərim, qoyduq bunu qıraq. Bizim işimiz ondan ibarət deyil ki, görün, baxış sayına qədər. YouTuberlər. Ay ki, 1100 nə qədər TikTok-dadır, birinci gündə çıxış eləyirəm, ha, burada. Birinci gündə çıxış eləyirəm. 300 minlən ücret çatdı tıklamaları, bəyəmən deyəmirəm burada nə qədər dələ. Burada 1200-ə çatır artıq izləyici, sizə çatır YouTube kanalında olanlar. Ara baxırsınız. Nəysə, keçdik. Qabili izləyən bu kanalda Qabilə sadəcə olaraq, necə deyərlər, bəyən, nətər deyim, dəyərlən vətən bəyənməlidir, abunə olmalıdır. Getdik, məsələmiz bu deyil. Bir gündə, bir neçə dəfə, ən yaxşı nədir burada, məsələ nədir burada, ən gözəl. O dəhşətli xəbər alırdım, oydu, axşamı gözdə bunu kanal efirə verərsən. Axşam da 3 saatlıq YouTube kanalında kimdir mənim o vacib, kiməsə vacib xəbərimi izləmək? Yəni, az adama. Ancaq indi nə olacaq? TikTok kanallarında dayanmadan sensasiyalı xəbərləri 1 dəqiqəlik, 30 saniyəlik, 15 saniyəlik çatdıracam. Dayanmadan çatdıracam. Daha geniş auditoriya, daha fırtınalı auditoriya məni izləyəcək. YouTube eləb, əsəbim çorlanacaq, burada 1200-i keçdi, burada TikTokçular gəlib baxış sayı YouTube-u keçir.
Hal-hazırda əsəblərim gərilə bilər və burada çox ağır sözlər deyə bilərəm. Ona görə etməyin elə. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, aləm deyəcək bir-birinə fırtına qopacaq. Bugün bildiniz də o Sumqayıtda, o taxta zavodunda, oralarda deməli partlayış oldu, gördünüz siz. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, məsələ nədən ibarətdir? Dəyərli vətən, Binəqədidəki mebel sexini kimindir, kim partladır? Onu qabildən soruşun da. Ay sidikçi sizi, gidi sizi. Onu qabildən soruşun, qabil sizə desin kim partlatdı, kim neynədi. Qardaş, ay YouTube-çular, ay burada da var da, TikTok-da da YouTube-u izləyən. Ay nə qədər mən dedim ki, Mehriban xanımınız bəzilərinin xanımı, bəzilərinin maması, Mehriban Əliyeva. Mən dedim ki, seçim qabağı, seçim sonrası təxribatlar edəcək. Təxribatlar, partlayışlar, terror təxribat. Mən bunu demədimmi? Nə qədər dedim mən bunu? Gördünüz, dünən bir Şahevi yandırdılar. Bugün iki, daha da böyük. Hələ bir partlayış da olub. Qaz nə bilim nəyi. Yəni, indi görürsünüz, kifayət qədər ölənlərin sayı da çoxdur. Kifayət qədər ölənlərin sayı çoxdur. Hamı da bilir ki, qəsdən partladıblar. Hamı bilir qəsdən partladıblar. Birbaşa da, mən hər tərəfli məlumat öyrənmişəm. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, xahiş edirəm, yayımı bəyənin və paylaşın. Birinci gəlin sizə valide ananın səs yazısını təqdim edeyim. Eləmi? Təqdim edeyim mi? Təqdim edeyim. Ay qardaş, hər şeyin öz yeri var. Deməyin də öz yeri var, gülməyin də öz yeri var, hər şeyin öz yeri var. Ancaq yeri gələndə gələcəyimizə biganə qalmamalıyıq. Mən görsün, məndən çox deyib gülən də, yəni hasta bir şovmenlərə də danışıram, hər cürə deməli burada yayım edirik hər kəsdən. Ancaq sabahımızı düşünməliyik. Yəni, deyir, güldürənin yanında oturma, ağladanın yanında otur, dəyərli vətənlərim. İndi isə gəlin validə anamızın səs yazısını qoyaq, validə anamızın. Bəziləri qurgenə. Bəziləri qurgenə deyir ki, bu adam müxalifətçidir. Bu adam müxalifətçidir, deyirlər, qurgenə. Ən önəmli də onun yanında olan, ən belə neçə illərdir tərtər hadisələrlə bağlı ilə yanında olan validə anamızdır. Elə deyilmi? Validə anamızdır. Validə anamız iki oğlunu qurban verib də vətən üçün. Belə deyək, bu fərqi nədir? İlham Əliyev tərtər hadisələrində insanları o günə qoydu, dünyasını dəyişdilər, şəhid oldular və yaxud da erməni. Elə bunlar da ermənidir, onlar da ermənidir də. Biz bir də sizə bir şey deyim. Dəyərli vətən, dünənləri çox önəmli yerlərdə olduq, çox önəmli, sabahki önəmli xəbərlərimiz var, sabah önəmli toplantılar, sabah önəmli xəbərlər, aləm deyəcək bir-birinə, sabah, bəzi məxfi xəbərlər var, onu deməyəcək hamınızın tanınmış insanlar, ancaq dəyərli həmvətənlərim, ancaq gözəl xəbərlərin anonsunu verirəm sizə. İndidən bu yaxın vaxtlarda hamınız sevinəcəksiniz. Və açıq deyirəm, görüşlərimiz, danışıqlarımız, hərəkətlərimiz, necə deyim, hər şey, imzalar atıldı. İlham Əliyevi yola salma imzaları atıldı. Sadəcə bu yaxın vaxtlarda sevinəcəksiniz, sevindirici xəbərlər olacaqsınız. Qabil Türkoğlu olaraq sizə həqiqətən söz verirəm, söz deyirəm. Deməli, Qurban Məmmədov deyirlər, TikTokerdir, belə şey, müxalifətçidir. Yəni, o adam, dəyərli həmvətənlərim, müxalifətçi deyil. Bunu tək mən demirəm. Bunu bütün Azərbaycan deyil. Elə bunu özü də deyil. Özü də deyil elə bunu. Özü də deyil. Dostlar, öncə validə anamızın səsinə qulaq asaq. Öncə. Allah olsun. 430.000, 31.000 tıklama var. Maşallah.
Deməli bir onda bir yəni 1200-ə yaxın izləyici sayımızdır. 500 minə yaxın o nə deyirlər tıklama. O tıklama neçə yüz min olanda nə ola? Onun mənası nədir ki? Hələ mən heç anlamıram Allah haqqı. Yəni o sadəcə baxış gətirir deyəsən. Kanalın reytinginə təsir edir deyəsən. Çox gözəl. Nə bacı siz bacarırsınız, siz bilirsiniz eləyin də. Mənim vəzifə borcum milyonlara tüpürərək. Musa İlham Əliyev üçün ən necə deyim təhlükəli adam mənəm də deyək. Ən təhlükəli adam mənəm. Milyonlara mənə təklif olanlara tüpürmüşəm. Sizi tutmuşam, sizi. Yəni bu rejimin dəyişdirilməsi, xoşbəxt demokratik cəmiyyətin qurulması üçün biz meydandayıq. Mən Azərbaycan hərbiçisi olmuşam. Deyəcəksiniz ki, Qabil söyüş söyür. Vaxtında söyürdüm, başa düşdüm. Başa düşdüm, vaxtında söyürdüm. Əcəb eləyirdim. Söyləsə adamı, bu rejimi söyləsə rejimdir. Ərəbləri töküb bütün qız gəlinlərimizi, insanlarımızı bazarlayırlar. Bu rejim söyləsə rejim. Uşaq pulu yox, sərhədlər bağlı. Dünyada virus qutarıb burada hələ də oyun çıxardırlar. Aləm dəyib bir-birinə. Yəni ölkədə görürsünüz də bir dənə normal bir şey yoxdur. Bir baxalım iki dənə polis yola qum səpir, hamı paylaşır. Polis niyə qum səpər diyorlar? Hani bu Hollandiyadan, Almanyadan gətirdikləri maşın? Hani o qədər büdcədən pul yemişdilər? Yoxsa maşın gətirib elə buradan da zapças verib Türkiyədə, Qarabazarda satdılar? Ya Gürcüstanda? Yəni dəyərli vətənlər, dəyərli soydaşlar. Yəni elə olsun ki, bilirsiniz ki, Qabil odda batmaz, suda yanmaz adamdır. Yoxsa tərsinə dedim. Neysə, Qabil, əzizən vətən, satıla bilməz. Həyatı boyu. Həyatı boyu Qabil satıla bilməz. Seçim qabağı düzdür. Mənə ciqanlar, İlham Əliyevin bu baş killer İlham Əliyevin necə deyərlər, bu o necə deyək, ciqanları da quldurları deyək. Quldurları. Məni hədəf alırlar. Necə deyərlər, məni bir də görürsünüz Facebook-da orada burada hədəf alırlar. Hədəf alırlar. O da əbəs yerə deyil. Siz bilməyə bilərsiniz. İlham Əliyev gözəl bilir ki, biz hansı ölkələrə gedirik. İlham Əliyev gözəl bilir ki, biz hansı danışıqlar aparırıq. İlham Əliyev gözəl bilir ki, Avropa qərb Qabilin yanında olan oğlanları necə dəstəkləyir. İlham Əliyev gözəl bilir ki, İlham Əliyevin alternativi bizik. Biz gəlirik hakimiyyətə. Başqa cürə də ola bilməz. Bunu İlham Əliyev gözəl bilir. Ay kişi, kim deyir çıxsın qabağıma? Kim deyirsə çıxsın qabağıma? Qabildən başqa, Qabilin yanında olanlardan başqa müxalifətçi yoxdur. Çıxsın qabağıma görüm nə morz yox ürmə. Kimin duxu var əməm qabağıma çıxma. Kim olur olsun. Mən kiməsə müxalifətçidir dedim. Necə deyim, yarı-yarıya deyək, nə faizi deyək, nə qədərsə, nə isə bacardığını elir və yaxud satılmayıb və yaxud öz mənafiyini güdüm. Qabil deməyibsə bu, müxalifətçi. Deməli müxalifətçi deyil. Qutardı ki, kimsə çıxsın qabamıyım, yalandan morz yoxuyurlar sağda solda. Anırı bə, qələt edirlər. Və salam. Qardaş, bir Əli Kərimli var, onda üç dənə mabini var. Biri qərbə işləyir, biri kürdə işləyir, biri də rusa işləyir. Mən bilmirəm mi, bir partiya var, o da iş, belə əsəsə durur orada. Üç yerə bölüşdürürlər partiyanı. Narahat olmayın qardaşlar. Mən sizə deyirəm. Azərbaycanda ağzını açan jurnalisti basıblar ki, Azərbaycan müxalifət var ə? Azərbaycanda jurnalist var ə? Dünən bəyimiz çıxıb deyir, aqsaqqalımız Azərbaycandakı partiyalara qoşulub. Ay kişi, qətiyyən. Azərbaycanda 5-10 min cəbhəçi var. Azərbaycan xalq var, bezmiş xalq var. Üsyan, inqilab həddində olan bir xalq var. Onlarla azad olacaq. Və Avropadakı beyin mərkəzindən, Avropadakı sağlam qüvvələrlə. Və salam. Kimsə çıxsın mənə desin, elə yerdən qoyaram ki, inan Allaha deyirəm, ağzındakı dişinin sayını bilirəm ağzını. Kimsə mənə deyəməz ki, mən Qabildən üstün həqiqi müxalifətçiyəm. Birinci, ortada olan qoyulan zəhmət məndən çox kim əziyyət çəkir. İkinci, reyting. Üçüncü, Əli hökumətin cibindədir mi? Öz mənafiyini güdür mü? Və salam. Dələmədələrim, ona görə maşallah, deməli, yarım milyondan çox tıklama deyirsiniz, onlandır. Bu başım çıxmır hələ burada bu
Əladır deyir. Burada deməli ürək datan var. 64 dənə ürək mürək atıblar. Yəqin ki, o nədirsə bilmirəm. 2 dənə nə belə nəsə var. Maşallah olsun belə. Razıyam TikTokçudan. TikTokçulardan birinci dəfə üçün önəmlidir. Eşq olsun. Sadəcə əsas kanalı tanıyın, kanalı bilin. Sadəcə kanalı tanıyın və kanalı bilin. Başıma da əcaib şeylər qoymayın. Qoyursunuzsa normal bir şey qoyun. Əcaib şeylər əcaib şeylər qoysanız biraz da neyse, neyse sabah bir şey diyeceğim. Hələ bugün demirəm. Bugün demirəm. Neyse. Değerlemeden değerli soydaşlar. HR'da işitmediğiniz şeyleri hemşe bu YouTube'da işitirsiniz. Menden işitirsiniz. Hiçbir yerde işitmediğiniz şeyleri menden işitirsiniz. Deməli sizlere deyirəm, haberleri çatdırıram sizlere dostlar. Önceliğinden haberlerimi çatdırım hələ tez bazar haberlerimi çatdırım. Bu sayfada yok burada. Gittik. Hazırsınız mı? Hazırsınızsa başlayalım. Bir dakika özür istedim. Bunu yaddaşa salım adamın adı düşmesin de. Yeni kişi oluştur. General Daxili İşlər Naziri. Aha. Getdik. Hazırsınız mı? Hazırsınızsa başladık haberlerimize. Haberlerimize. Getdik. Binəqədidə mebel sexində partlayış. Qazla veya hansısa boya maddələrinin alışıb partlaması ilə əlaqələndirilir. Ama elə deyil. Birbaşa yuxarıdan generallardan İlham Əliyevin ətrafından aldığım məlumatlarda deyilir ki, oranı Kemaleddin Heydarov partladıbdı. Partlattırıb Kemaleddin Heydarov. Oranı Kemaleddin Heydarov partlattırıbdı. Çünkü həmin obyekt masallı iş adamı, həmçinin deputat olan məşhur Məmmədova aiddir. Məşhur Məmmədov həm də Embabot Mebel Mərkəzinin şəbəkəsinin rəhbəridir. Həmin obyekt qanunsuz fəaliyyət göstərirdi. Orada heç bir yanğın təhlükəsindən söz gedə bilməzdi. Buna görə də həmin obyekt hər ay Fövqəladə Hallar Nazirliyinə qeyri-qanuni pul ödəyirdi. Lakin son 2 ayda deputat Fövqəladə Hallar Naziri deputatdan Kemaleddin Heydarov arasında münasibətlər korlandı. Ona görə də 2 aydır ona görə də Estağfurullah. Sənin neyse qobunu okuyayım sonra deyelim. Ona göre de Kemaleddin Heydarov 2 aydır deputat Fövqəladə Hallar Nazirliyin demeli aylık pulunu vermir. Kemaleddin Heydarov Pusat sənin əvəcd adını Pusat sənin eşşək oğlu eşşək sənin anana fil soxsun. Fil gönderdiğine, kulak mulak elədiyinə eləmə də elə şey. Neyse. Kemaleddin Heydarov. Değerli YouTuberlar, değerli soydaşlar size okuyorum. Bu terzi hoşuma gelmedi. Terzi size okuyorum. Burada bir iki tane TikTokçu məzələnir. Mən indi ondan məzələnərəm. Narahat olmayın. Deməli deyiləmədən mebel sexində partlayış, hansısa boya, nə bilim, nəsə maddə deyil, mebel sexindəki partlayışı Kemaleddin Heydarov edibdir. Və deputat, masallı iş adamı, məşhur Məmmədov ora qanunsuz uydu, ora pul ödüyürdü Kemaleddin Heydarova və Kemaleddin Heydarov pul ödəyirdi və 2 aydır pul ödəmədi Kemaleddin Heydarov arasında münasibətlər korlandı. Ona görə də 2 aydır deputat Fövqəladə Hallar Nazirinə aylıq vermədiyi üçün Kemaleddin Heydarov həmin obyekti partlattı Mehriban Əliyevadan icazə alaraq. Partlayışda ölənlərin sayı 7 nəfər, yaraların sayı 30'dan çoxdur. Bakıda sayısız hesabsız belə obyektlər var. Çünki yanğın təhlükəsizliyi gözlənilmir. Fövqəladə Hallar Naziri buna görə həmin obyektlərdən qanunsuz pul yığır və hansı obyekt
partladılacaqsa, indən sonra bilin ki, həmən obyekti partladan Kemaləddin Heydarovdur. Mehriban Əliyevanın izni ilə, Mehriban Əliyevanın istəyi ilə, Mehriban Əliyevanın əmri ilə oranı partladır və həmən yerləri ərəblərə tikəcəklər. İndi bax, uzağa getməyin. Bu yaxın vaxtlarda orada nəyinsə tikiləcəyini görəcəksiniz. Deputat Məşhur Məmmədov da tanıyırsınızsa göstərim. Qoyun birinci TikTokçuları göstərim. Xeyir bərəkət burdadır. Bu TikTokçuları göstərirəm burada. TikTokçuları göstərirəm. TikTokçulara yox hər şey. Zarafat deyirəm. Bax, odur, bax, indidən kəsdilər, paylaşdılar. Başıma fil başı qoyub buna bax. Bax, onu buna görə istəmirəm də. Buna bax, buna gör nə qoydular. Bax. Buna bax. Bu bir şərəfsizlikdir bu. Əclaflıqdır bu. Alçaqlıqdır bu. Eşek olur eşek. Panamadan zaddan göndərilən, bıqdan heç olsa bir normal bir kişi yoxşam bir şey götürdüm. Ama çıxı maçıqa. Ne? Alçağın biri alçaq. O birisi de gül göndər belə. Mən Roma papası zad, ikinci nə bilim nə ya? Nəysə. Değerli mətənəm, değerli soydaşlarım. Bakın, bak, bu məşhur Məmmədovdur budur. Məşhur Məmmədov. Bunun özü də məşhurdur. Arvadı da, bacısı da, anası da. Hamısı məşhurdur bunlar. Bu Məşhur Məmmədovdur, bilirsiniz, Məşhur Məmmədov. Hər tərəfli məşhurdur bu. Uzun sözün qısası, Mehriban Əliyeva Kemaləddin Heydarovla birləşib partladıb və bu partlayışlar davam edəcək. Bu ərəfələrdə nə qədərsə bir gün aşırı, iki gündən bir partlayış, bir təxribat, bir nə bilim tıdır görəcəksiniz. Mən dedim sizə, baxacaqsınız. Bugün başqa bir xəbərdə deyilir. Bugün öyrənmişəm ki, İlham Əliyev hansısa obyektin açılışına getmək üçün pul alır. O İlham Əliyev lentlər kəsirdi belə, ay bu nazirin obyekti, bu nəm akordun obyekti, bu o obyekt, bu obyekt. İlham Əliyev hamısına o açılışa gedəndə pul alırmış. Və orada böyük səhim sahibi olur. Məsələn, %51 İlhamın olur ya %49 İlham Əliyevin olur, hər nəysə. Getdik. Nəysə. Etmeyeyim. Nəysə. Deməli, bugün öyrənmişəm ki, İlham Əliyev hansısa obyektlərin açılışına getmək üçün pul alır. Yəni, hansısa nazirlikdə açılış olarsa, nazir ora Əliyevi dəvət etmək üçün bəylər vasitəsilə pul göndərir. İlham Əliyev təkcə obyektin açılışına gəlməyə 5 milyon dollar alır. 5 milyon dollar alır. Əgər açılış zamanı çıxış edəcəksə orada açılış zamanı çıxış edəcəksə orada nazirliyin əməkdaşları ilə söhbət edəcəksə o zaman 10 milyon alır. Həqiqi söhbət. Ha, İlham Əliyev indiyə kimi gedirdi nazirlərə bağlı, məmurlara bağlı, başçılara bağlı deməli yerləri şeyləməyə. Deməli dəyərli vətənlərim, dəyərli soydaşlarım, İlham Əliyev 5 milyon alırmış. Biraz da geniş sürtüklü eləyəcəksə orada danışacaqsə nazirlikdən zaddan 10 milyon. Deməli, bunu Əliyev özü bəylərlə bircə təşkil edir, Deməli, Əliyev bəylərə Yubova tapşırıb ki, hansı nazir məni acılasa, çağırsa, sən həmin adamı məcbur et ki, prezidenti çağırmaq üçün gərək pul verəsən. Əliyev təkcə özünə məxsus... Əliyev təkcə özünə məxsus obyektlərə, otellərə, istirahat yerlərinə açılışa pulsuz gedir. Qalan kimin açılışı varsa 5-10 milyona gedib indiyə kimi. Deyiləmədən bundan əlavə Bakıda yerləşən Heydər Əliyev prospektində yerləşən Yeni Klinika adlı tibbi mərkəzdə orqan alveri gedir. Orqan alveri, orqan. Deməli, həmin klinikada 3-cü mərtəbəsində kimsəsiz uşaqlar gətirilir, kimsəsiz uşaqlar. Deməli, həmin uşaqlar orada əməliyyata soxub onların orqanlarını çıxardırlar. Bunu mən elə belə adam yazmır, bunu general yazır, general. Deməli, keçdik buna bu klinikada 3-cü mərtəbəsinin yığılması, təmiri, oradakı bütün avadanlıqlar, aparatlar hamısı Mehriban Əliyevanın nəzarəti altındadır. Klinikada birbaşa əməliyyatları Mehriban Əliyeva canlı-canlı izləyir, çünki hər yerdə kameradır. Klinikada Əliyevanın nəzarəti altında olubdu, hər zaman olubdu. Klinika tikilərkən Mehriban Əliyeva hər bir gündən bir həmin klinikaya gəlib 3-cü mərtəbədəki işlərlə tanış olurdu.
Hazırda da klinikanın üçüncü mərtəbəsində orqan həyata keçirilir. Deməli, partlayış reklam deməli gündə deməli gündən pusat elə bu Binəqədidəki partlayışdır. Dərnəgül metrosu yaxınlığında partlayış çox böyük olubdur. Dəyərli həmvətən, mən onu göstərə də bilərəm sizə. Bax, YouTube kanalında göstərim. YouTube kanalında göstərirəm, yəni baxın görün. Bu yaxşı göstərim sizə baba. Görürsüz, belə yanğın olar ki, belə yanğın olar. TikTok platformasında yox, YouTube platformasında mən göstərirəm. Baxın dəyərli vətəndaşlarım, baxın. Baxın, bilirəm. Demə, aha baba, baxın. Gördünüz ki, baba partlayışın gücünə baxın, gücünə baxın. Aha, oy, elə bil ki, bura şey düşdü. Elə bil ki, bura Rus şey o ən ağır Storm Shadow deyə ki, o necə deyirlər? İskəndər düşdü elə bil ora. Sözüm indi ondan getmir, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Deməli, dəyərli dostlar, görün necə gözəl xəbərlər çatdırıram sizə. İstər partlayışın səbəblərini açdım dedim. Dəyərli soydaşlarım, istər isə Mehriban Əliyevanın bu orqan biznesindən danışdım. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, daha sonra da İlham Əliyevin bütün açılışlara pulu ilə getdiyindən danışdım. 1900-dən çox insan məni YouTube-da izləyir, 1400-dən də çox məni TikTok platformasında istəyir. O tıklayan əllər var olsun, tıklamayan əllərin də bayram nurlu baboş əlinə versin, gülləri dəstə-dəstə. Nəysə, deyiləm, bu mən indi bilmirəm, başım çıxmır, bunu elə eləyəcəm ki, o görüm qardaşlarım başa çıxırsa, indi əlaqə saxlayacağım Məhəmməd bəydən. Demək, bu papaq-mapaq o əcaib şeylər gəlməsin bura, TikTok belə gəlməsin. Onun üçün görüm o elə bir stisis varmı onu durdurmaq məsələsi deyək. Nəysə, başqa da deyim ki, cəmaata itir yerdə mamazandan çaqqalı oluyor. Nəysə. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, hazırsınızsa getdik. Efirin başında da demişdim, Validə anamızın səsinə. Validə anamızın iki oğlu şəhid olubdu və İlham Əliyev, bilirsiniz ki, bu rejim mənfur ünsür rejim tərəfindən şəhid olub. Fərqi nədir ki? Elə ən əsas şəhid tərtər şəhidləridir. Elə dəyərli vətənlərim, dəyərli soydaşlarım, hazırsınızsa Validə anamızın bir səsini gəlin dinləyək. Bir dənə qoyun xəbər verim hələ burada. Abi başına dönüm, bilirsən də bugün də kontekstdən çıxdıq tədbirlərə görə. Sən belə elə də ən vacib və çox xəbər atımsan 40-50, ən vacibi 5 dənə, 10 dənə xəbər hansıdırsa sevindirici vacib xəbər. Onları mən özün də bilirsən ki, mən hansı xəbərləri biləndə sevinirəm və onları efirə verirəm. Elə xəbərləri at mənə, çünki bu boyda xəbəri mən çatdıramayacam və efiri tez bitirməliyəm. Çünki sabahdan artıq nizama düşəcəyik, çünki başqa ölkədə idik, görüşməyə getmişdik. Oldu, gözləyirəm. Deməli, bu xəbərlərinə bax, ən vaciblərini mənə at. Maşallah. İndi mən hələ burada qiyaslayıram da, bax, bu şey 800 minə çatır o tıklamaq məsələsi. Gün orta dedim, o qoca arvad oturubdu, aşını yemək əvəzinə, başını xaşını yemək əvəzinə, ətini yemək əvəzinə, 60 yaşında var ki, belə-belə tıklayır, baboşa tük-tük-tük. Şey, sürtüyün biri sürtük, get aşını yedə toya gəlmirsən, sənə lazımdır. Uzun sözün qısası, deyilən vətənlərim, deyəli soydaşlarım, 700, mən burada paralel çıxış eləyirəm TikTok-dan, biləsiniz, YouTube-dan. 2000 YouTube-da izləyir haradasa, 1500-ə yaxın TikTok-da izləyir, biləsiniz. Və mən daha sonra ayrı-ayrı izləmə olacaq, ayrı-ayrı izləmə olacaq. Bax, görürsünüz, gözləyməz adatırlar bilə, ürək-mürək, ox. Nəysə. Deməli, ayrı-ayrı olacaq. Ən çox burada, deməli, ən çox, görürsünüz, mən YouTube-da danışırma da biraz TikTok mani olur. Ən çox burada nə olacaq? Kiçik 30 saniyəlik, 1 dəqiqəlik videolarda olacaq. Ancaq canlılarım olacaq Bakı vaxtından saat hələ ki 11 ya 12 arası. Ya 11-də, ya 12-də, ya da 11-12 arası. Deməli, kimlə çıxacağım, TikTok-a kimlə çıxacağım? Məhəmməd Mirzəli ilə çıxacağım, bilirsiniz.
başka bir iki kardeşlerine çalışıyor. Ya şit söhbət sevmirəm ama mən. Kim olur olsun şit söhbət elədim, mən orada yoxam. Eləyəyi problem yoxdur. Ancaq hökumətdən bağlı eləyək. Hökumət, biz siyasi adamıyıq. Demədən hələ Məhəmməd Mirzəlinin də yeni kanalı açılıbdır. Mən onu da reklam eləyim. Sadəcə beləcə reklam eləyirəm. Ha. Bax, deməli Məhəmməd Mirzəlinin bu kanalı bununla çox çıxacağam. Çox çıxacağam. Baba Məhəmməd nə yazdı bura? Görürsüz də yazılarını da. Deməli Mirzəli Muhammad. Vəssalam. Mirzəli Muhammad. Gördünüz mü? Vəssalam. Bu da açıldı, elə təzə kanaldır. Debata çıxacaq, hərəkət eləyəcək. Sizin xoşbəxtliyiniz. Vallahi indi başa düşürəm. Sağa sola şov axtarır xalqımız. Ancaq hər yer şovdur da, başa dönmüşsün. Hər yer alçaqlıqdır, hər yer əyyaşlıqdır. Qardaş, bir balaca da eləyək, elə adam izləyək. Bax, əli oturaq, düz danışaq. Qapınızda bar verməyən ağac saxlayarsınız. Qapınızda qısır inək saxlayarsınız. Qapınızda necə deyərlər, yumurtalamayan toyuqlar saxlayarsınız. Yox. O adama baxın ki, o adamı izləyin ki, o adamın bəhrəsi var. O adam, hamı bilir ki, Qabil elə bir qüvvədir ki, İlham Əliyevin alternativi Qabildir ya Qabilin təbliğ elədiyi şəxsiyyətdir. Qutar getdi. Heç olmadan sabah prezident olanda mən və yaxud mənim sevdiyim, istədiyim, dəstəklədiyim prezident olanda sənin ürəyin, ciyərin rahat olsun ki, sənin də bu aşda bir duzun oldu. Sənin də bu, necə deyərlər, bu şorbada bir duzun oldu. Dəyərlə vətənlərin dəyərli soyda, maşallah, 1 milyona çatırqa kişi, maşallah, bu nə mantıqa, parmaqlarınıza sizin, bax, belə qəşək pullar gəlsin, belə, necə deyərlər, xeyir bərəkət gəlsin ki, bax, belə artıq 1 milyona çatır bu tıqla, maşallah, bu nə deməkdir, 3 saada 10 min abunə nə deməkdir ki, 3 saada 10 min abunə, 10 mindir mi abunəm, bax, gör. Neçədə abunəm? 3 saat açdım kanalı 10 min olmalıdır abunə. Qoy bir saat baxıb deyəcək mənə. Ay qardaş, bu 12 min. 12 min indi əvvəldə 1500 var idi. 3 saatda, 4 saatda 10 mindən çox abunə gəldi. Valla bu millət azadlıq istəyir. Bu millət sadəcə yaxşı kişilər bu TikTokda çox çıxmır. Elə hamı deyir TikTok əxlaqsızlıq yuvasıdır. Allah, millət bilir də kimi sevmək lazımdır. Millət bilir kimlə azadlığa qovuşmaq lazımdır. Vallahi billahi, hərəkət eləyin dəstək. Bax, indi validə anamızın səsini qoyacağım efirə. Validə anamız kimdir, bilirsiniz. Maşallah. TikTok gəldi. YouTube-a çatda ki, buna. YouTube 1917, TikTok 2000-i keçdi. Bağış sayı. Maşallah. Eşq olsun. Fırtına, zəlzələ, vəlvələ, tsunami, maşallah. Bu xalqı azadlıq istəyir. Bu xalqı efir qülləsinə çıxmaq istəyir. Özünü atmağa yox, xoşbəxtlik rəmzi üçün çıxmaq istəyir. Bu xalq dünyanı gəzmək istəyir. Bu xalq da köhnə kişilər kimi deyil, Heydər sevən olsun. Bu xalq köhnə kişilər kimi deyil. Ancaq istirahat deyəndə araq içib, fıskıra, ostra yatmaq düşünsün. Gənclərimizcə bilir, 2500 oldu abunə, maşallah olsun. Ay Allah, izləyicimizə baxa, 3000. Dalq abi TikTokdan aralanar mı? Baho, İlham Əliyev, sənin, buna bax. Bax, 1 milyon tıklama, aç, sevdim sizi valla. Sevdim sizi valla. Mən TikTokçular sizə bugünə kimi o qədər də rəqbətim yox idi, biraz az idi bir balaca. İndən sonra sevdim sizi. Özüm önümə yala. Super. 4000-ə çatdıq maşallah. İndi nə qədər ilə sizin ancaq efirimizi qoy. Hədi, bunu eləmədi ama. Atsan bir normal şey yap. Bu nədər fil, xortum, mortum. Fildən gəlin biz sizə bir şey danışım da. Deməli o vaxtda İlham Əliyev kimi prezident olur. Padişah olur. Ağıldan da kəm olur, axmaq olur. Mirzəli kimi də bir dənə kasıb oğlan olur da, acından ölən.
Oturur fikirləşirəm. Məhəmməd Mirzəli deyirəm. Oturur fikirləşirəm. Bu padşah qazın biridir. Mən də acından ölürəm də. Nətər eləyim belə gözəl yaşayım. Deməli gəlir. Gəlir dəyərli həmvətənlərim. Artıq 5000-ə çatır izləyici sayımız. Eşq olsun, eşq olsun, eşq olsun. Bayağı da sümük gəmirənə baxırsınız, sikana baxırsınız, yatana baxırlar. Ə kişiyə baxın, ə kişi, kişi söhbətləri eşidək. Bəsdirin. İndən sonra da bu efirə, bax burada kişilər də qoşacağım bura. Neyse. Deməli, Məhəmməd Mirzəli kimi bir acından ölən olur. Acından ölən. Bir dənə də İlham Əliyev kimi axmaq padişah olur. Deyir ki, ay nə tər elin, padişah qazın biridir. Yaxşı yaşayayım dana. Padişah da fil sevən olur, fil, fil. Ha qardaş, fil sevən olur. Deyir, padişahın fil doktoru ölür. Deyir, əsl moment yarandı. İndi gedim. Deyim ki, mən fil doktoruyam. Halbuki fildən, mildən başa çıxmır bunu. İndi, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Padişah, maşallah 5000-i keçdik. Deməli, padişahın yanına gəlir, deyir, padişah sağ olsun, mən Məhəmməd Mirzəliyəm və mən fil doktoruyam. Eşitdim, fil həkiminiz xəstələnibdir, bəs mən dəhşətli fil doktoruyam, o ölkədə, bu ölkədə fil doktoruq eləmişəm. Neyse, padişah buna sarayda yer verir, nə bilim, ey şişrət, kef elə, bu kəniz sənin, bu qız sənin, o qız sənin. Bax, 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 Mələk Leyla sənin, Arzu sənin, nə bilim, o birisi sənin, bu birisi sənin. Neyse. Opşun bu 5 il yer içir, kef edir. Bax, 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 səfasını sürür. Bir də görür ki, padişahın fili həqiq xəstələndi. Hay, huy, padişah deyir, fil doktorunu çağırın, fil xəstələndi. Bu Məhəmməd Mirzəli gəlir, padişahın filinə baxır, fil xəstələnir, burnunu sallayıb, heç xortumunu da qaldıranmır. Opşun başlayır bunun başına dolanmağa, bir dolanır, iki dolanır, üç, dört, beş. Elə yavaş-yavaş başına dolanır, bab elə bir. Fil də xəstələnib arıqlayıb, xortumu nəzəlibdir, aşağı sallanıbdır. Padişah belə təəccüblə baxır, deyir ki, 2 saatdır sən bunun başına dolanırsan. Bu şey bitdi, görək bu niyə dolanırsan, nədir dərdi bu, filin dərdi nədir? Deyir, padişah sağ olsun, bir gözlə bir səbr et, görüm bu götünlə başını ayırd eləyim, sonra dərdini deyəcəm. İndi onun quyruğu da belə, estağfurullah. İndi ay fil atanlar, siz elə bilin ki fil doktorusunuz. Neyse, etməyin elə. 5300 izləyici var. Maşallah, maşallah, maşallah. TikTok kişi görür ha da. Bay bay bay. Eşq olsun ha. Bu xalq əla xalqdır. Bu xalq gözəl xalqdır. Vallahi billahi mənim xalqımın içindən çıxmır. Daşına, torpağına qurban olum Azərbaycan. Nə qədər cır-cındır yetişdirirsən sən. Sadəcə olaraq cırcındırımız çoxdur. Ancaq o qədər də şərəfli insanlarımız var ki, qəhrəmanlarımız var ki, dünyada tay bərabəri yoxdur o qəhrəmanların. Baxın, yer altı dünyasından adam çıxır. Dünyada söz keçən 2 kişidən biri. Ay qardaş, 2-ci dünya müharibəsi başlayır. Ay bizimkilər öndə. Ay hələ o birisi var, o birisi də mühacirlərə çox pis baxmayın. Tural Sadıqlı qoşulmaq istəyir deyəsən, ha? Necə qoşum elə onu mən başım çıxmam? Özü qoşular o. Qoşulsun Tural Sadıqlı. Görə. Tural Sadıqlı qoşulmaq istəyir TikToka, bütün hallarda maşallah, ha, bu YouTube o 6000-ə çatdırıq. Allah Allah Allah, milyon yarım tıklama. Şeyə tıklama. 6000 artıq canlı baxış. Maşallah, maşallah. Da indi bax, ay İlham Əliyev. Ay çıran keçsin niyə durubsa? Ay Mehriban Əliyev, hanı sənin qeyri neft sektorun? Ay hanı sizin qeyri neft sektorunuz? İlham Əliyev, Mehriban, sənin. Ay İlham Əliyev, ay Mehriban, ay devlət TTK rəisi, ay vilayət Eyvazov, ay bandaddi. Ay hanı sizin qeyri neft sektorunuz? Baboşlar, nə bilim, sakolar, cakolar, nədir o, o cırcındırların adı nədir sonra? Lemanlar. Çıxardın da qabil TikTokdadır. Dağıdır TikTok'u. Ay çıxardın onları, qeyri neft sektorumuzu çıxardın.
Çıxardın qeyri neft sektorunuzu bura. Bura çıxardın qeyri neft sektorunuzu görün. Bura çıxartmayın, sadəcə TikTok'a çıxardın. Qabilə mani olmaq üçün. Qabilə mani olmaq üçün TikTok'a çıxardın. Baho, baho, baho. Məni öyrətmək lazımdır bunu nətər edeyim. Deməli, əzəm vətənlərim, dəyərli soydaşlarım, indi bax, gün orta TikTok'a çıxdım bir saat. Bir saat TikTok'a çıxdım. Bir saat. Deməli, TikTok'a çıxdım bir saat. Hə. Bir saat TikTok'a çıxdım dostlar. Və sırası çıxartdılar o sür-sürtükləri qabilə mani olmaq üçün. Çıxartdılar kimlərisə qabilə mani olmaq üçün. Dostlarım, dəyərli həm vətənlərim. Deməli, bir də buradan nəsə göstərmək istəyirdim. Heç nə? Mən də nədir? Gəldi mi Tural Sadıqlı? Gəlmədi mi? Dəyərli həm vətənlərim, dəyərli soydaşlarım, Allah canı sağ eləsiz, sağ eləsin canınızı, pul göndərdiniz. O da heç mənim o pul mənə qalmır ki. O pul Yusifin yol puludur. Hər gün başqa bir önəmli adamlarla, yəni xüsusi adamlarla, xüsusi maşınla xəstəxanaya gedir. Həkim asistantıdır. İnşallah gələcəkdə Azərbaycana sabahlı bir həkim kimi gələcək. Yəni orada oturur, bəyək gülür, əlini belə bilir ki, yol pulum düzəldi. Qorxma, sənin yol pulu verəcəm, mən kiməsə umutlu olan adam deyiləm. Əzəm vətən. O papağı bir dənə başa düşdük, qala mənə o əcaib-əcaib şeylər atmayın. Xahiş edirəm sizdə. Deməli, budur bax, indi biraz bundan qabaq Yusif əməliyyatdan şəkilini atıb görürsüz, göstərirəm. Birbaşa əməliyyat otağındadır, görürsüz, şəkilini atıbdır. Burada deyirlər ki, Qabilin oğlu Yusif şey deyir, şeyə oxşuyur. Nə bilim, avariya axmaq, zona birincisi, məktəb birincisi, ən savadlı adam. Mən elə belə uşaq böyütmürəm, ki, onları hamısını bilirsiniz də neyin yerəm, mən istədiyim kimi uşaq olmasa. Mən İlham Əliyevəm, mən uşaqları tərbiyə eləyəmiyəm. Tərbiyə deyəndə Qabildə. Tural da gələcək gəlsin, amma ki, gəlməyə, sonra deyir çıxacam sabah. 2 milyona çatır tıklamamız, nəsə, keçək başqa məsələ. Dəyərli mətələm, bəyəxtən bizim valid anamızın səsini qoymaq istəyirəm, ancaq mani olanlar oldu efirimizə. Deməli, keçək valid ananın səs yazısına. Qurgen barədə səs yazısına baxaq. Hər halda Qurgeni bir İlham Əliyev yaxşı tanıyır, bir Mehriban. Çünki o Mehriban Əliyevanın klanına aiddir, 5 illik diplomatik viza ilə gəlib İngiltəriyə. Yəni onunla müxalifətçi zad olmaz. Ona o Qurgen adını da mən vermişəm. Sadəcə olaraq dəyərli həmvətənlərim, onu bir də ən yaxşı tanıyan validə anamızdır. Baxın, deməli TikTok'da, YouTube'da 2000-dən çox adam baxır, TikTok'da 6200-dən çox insan bizi canlı izləyir, 2 milyona çatdı, bilirsiniz də indi 2 milyon olanda nə qədər baxış çoxalacaq, elə bir nə qədər insanların önünə çıxır da video. Siz bunu daha məndən yaxşı bilirsiniz. Bu arada validə ananın səs yazısı. Bəyənin tıklama olsun, 2 milyona çataq. 2 milyona çataq ki, bilə-bilə səhvələrdə önə çıxaq. Hazırsınız mı? 1 milyon 800 min. 1 milyon 900 min. Maşallah, maşallah, maşallah. Eşq olsun. Validə ananda səsini qoyuram dalınla. Gözəl məlumatlar, gözəl xəbərlər. Hazırsınızsa. Oğul istəyirəm, Qabilin qabağına çıxsın. Hanı? Getdi, 2 milyon olsun. Validə ananın səsini də verək efirə. Dalınla başlayaq başqa məsələlərə. Maşallah, belə İlham Əliyev indi qoyacaq. TikTok bağlanacaq, ay millət. İlham Əliyev mənə görə TikTok'u bağlayacaq, görəcəksiniz siz. Mənə görə TikTok'u bağlayacaq. Pisa, 2 milyon. 2 milyon tıklama, eşq olsun, eşq olsun. O barmaqlarınızı Allah var eləsin.
Parmaqlarınızı Allah var eləsin. Tıklamayanların da parmaqları baboşun dalını yüzsün bab elə. Bayram Nurlu'nun dalını yüzsün bab elə. Şey, nədir? O birisilərin dalını yüzsün. Dalını da arxasını yüzsün. Evet, salam. Hazırsınız mı? Əla, getdi. Deməli, validə ana Qurgeni hamıdan yaxşı tanıyır və validə ananın səs yazısını qoyaq efirə. Səs yazısını. Səs yazısını qoyaq efirə validə anamızın. Baxın, Qurgenə, baxın. Cəhənnəmə. Nəysə, bunu an eləyək. Keçək bura. Validə ananın səs yazısı. Görün, Qurgen kimdir? Birbaşa deyir İlham Əliyevin adamıdır. Onlar öz aralarında elə biz elə ifrə çıxanda danışırlar. Bunlar saatlarla danışırlar öz aralarında. Mən o vaxt qurban ifrə çıxan vaxtı bilirəm də. Yəni, baxaq. Mən də Rüstəm bəy razıyam deyirəm. Əgər İlham Əliyevə qarşı o çətin adam çətəsini deyirəm. Qurban bəy çıxasansa, mən sizinlə bərabər, sizin yanınızda olmasam, onda deyərsən ki, baldanım, bax səhv deyirsən, yanınızda saxlayın. Qurban bəyin özü İlham Əliyevin yanında olan adamdır. Bunu bilin, Rüstəm bəyin özü. Hər ikisi deyirdi ki, biz İlham Əliyevi qorumalıyıq. Bu saatte o 5. kalon diyen alçak kararını götürmek için var gücü ortaya koymalıdır. Kurban Bey siyaseti kim gitmelidir? De, tehdiye gel, tehdir edeyim. Ki o da onun siyasetidir. Ki orada ne kadar meleği demesini görürsen cemaat yıl başına ben aşırtacak bu. Ve derinden düşünün. Ben ama size söz veririm. Erastun Bey'in verdiği sözü sözüm veririm. İnanın, ben size yine deyirəm söz veririm. Eğer yani uzun sözün kısası burada səs yazısı uzundur. Uzundur səs yazısı. Mən bu səs yazısını hamısını efirə vermək istəmirəm. Yeri gələr verərəm. Çünki mən tədbirlərdəyəm. Yəni bugün də mən əslində efirə çıxmamalıydım. Bugün efirə çıxmamalıydım əslində. Sabah çıxmalıydım. Belə də ki, yəni bir təri çıxa bildik. Neçə vaxtdır bizim gözəl işlərimiz var və sabah da gözəl toplantımız var. Bürsü gündə gözəl toplantımız var. İlham Əliyevin, necə deyərlər, oradan itirmək üçün, yıxmaq üçün lazım olan hər şeyi biz edirik, edəcəyik də. Bizim Qabilin qrupu, Qabilin yanında olanlar odda yanmaz, suda batmazdı. Və biz satılıq qoyun deyilik, biz ancaq deməli mübarizə aparacağıq xoşbəxt gələcəyimiz üçün. Dəyərli əmətələrim, dəyərli soydaşlarım, qısaca burada bəzi məsələlərə də az miqdarda sizin vaxtınızı alacağım, amma önəmli şeylər verəcəm evlə. Cəmil Həsənin ad günü də Cəmil Həsənin ad günü üçün təbrik edirəm. Getdik buradan qısaca, qısa. Deməli, Cəmil, keçdik burada. Qabil qardaş, bugün Çevik polis haqqında sənə məlumat vermişdim. Onların ata və analarının ərəsinin kartına 150 manat pul köçürürlər. Çevik polisin kartına pul köçürürlər. Deməli, amma kartda pul olmur, çünki onu nazir yeyir, İlham Əliyev yeyir. Qarabağa göndərirlər ezamiyyətə, gündə 80 manat pul verməlidirlər. 10 gündən 30 günə qədər orada olurlar polislərimiz, Azərbaycan polisləri o pulları karta vurmurlar. Yəni o fikir verin, günə Qarabağ bizimdir deyirsiniz, bizimdir. Ştatlı polis qoymurlar, ancaq ezam eləyə bilərlər, ancaq ezam. Və ora ezam olunan polis ezam. Olunan polisə 30 günə qədər ezam olunur, 10 gündən 30 günə qədər və hər günə 80 manat verilir. Amma bir qəpik də özünə çatmır, hamısı sənəd üzərində. Və təkcə öz maaşını alır. Qalan hamısını İlham Əliyev və Vilayət Eyvazov yeyir. İndi siz görün ki, bu məsələ nə qədər görürsünüz ki, bu məsələ nə qədər lazımdır bu Qarabağ oyunu İlham Əliyevə. Deməli, deyiləmədən Binəqədidə ki, bu göstərmək istəmirəm. Babı görürsünüz Binəqədidə necə partlayış oldu. Bundan sabah da danışacağım. Ha, bu çox vacib məsələdir. Hələ mən bəzi məsələlər var ki, incəliklər var. Onu sabah da sizə çatdıracağım. Deməli, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, yumurta 18 qəpiyə bizə satılan yumurtanı aparırlar Rusiyaya. İlham Əliyev ruslara 12 qəpiyə satır, bizə 18 qəpiyə satılan yumurta.
Bu barədə də günorta da dedim və indi də deyirəm. Burada kimsə deməli nədir o yayım açırlar mənə, nədir o nədir onun adı? O Yahudiyəm deyir, gah da deyir Zalov, Zalov. Zalov deməli açıbdır burada dəyərli soydaşların bir yayım açıbdır belə deyək. Onu da bu Səadət Hüseynzadə, Səadət Hüseynzadə paylaşıb belə. Bax burada da göstərirəm. Mənə Yahudi sevən deyir. Mən Yahudi sevənəmsə başa düşdüm də, Yahudi sevənəmsə. Yahudi sevənəmsə başa düşdüm. Bəs nəyə görə xeyirdimi başıma erməni bayrağı qoyursan? Axı Yahudilərlə ermənilər düşməndir. Ay Səadətsən, nə bilim nəsən. Kimdir bu? Bu xəyanətkar qızı, xəyanətkar. Səadət Hüseynzadə. Səy qabil, bu demsalak Yahudilərin sənin nəslində Yahudinin heç avtaxasını daşıyan adam çıxanmaz ortaya. Yahudinin avtaxasını daşıyan çıxanmaz ortaya. Yəni ki, elə Yahudi sevən deyilsənsə, Yahudi qarışıq adamsansa, elə get cinən onda sən nəslin kökün get də, Qəzzaya get, Livana get orada. Sonra nəsə, keçək dəyərlən vətənlərin dəyərli soydaşların burada bəziləri yazmışdı, amma çox, dünən axşam məndə bu canlıdaydım, çox haqsız, vicdansız söhbətlər gedir. Bəli, yayım açırlar dəyərlən vətənlərim, o İsmail Zalovdur, nə bilim, nə oldu, mənə qarşı çox pis danışır. Bundan başqa, dostlar dəyərlən vətənlərim, qısa başqa xəbərim də var, onu da çatdırım sizə, önəmli xəbərdir. Onu da versəm çox gözəl olardı, 77 yaşlı. Deməli bir dəqiqə bugün yəqin ki siz məni üzürlü hesab eləyərsiniz çünki bugün mən efiri tez bitirməliyəm. Getdik nə yazır burada görə nə yazır baxa görək. İsrail Müdafiə Naziri bildirib ki aydın məsələdir. Meybəs yaxında farklı deməli bircə dəqiqə vurulan Rusiya təyyarələri üzrə ekspert Ukrayna hərbiçiləri Azov dənizlərində ki Rusiya təyyarəsi aydın məsələdir. Dəyərli vətənlərim gəlin belə bağlı xəbər çoxdur amma belə sensasiya yaradacaq xəbər Ukrayna cəbhəsində ala bilmədim. Sensasiya yaradacaq. Narahat olmayın. Elə bilməyin ki gələndə xahiş edirəm bir az da tıklayın da 3 milyona çatar. 3 milyona çatırıq. Elə bilməyin ki dəyərli dostlar, dəyərli həmvətənlərim elə bilməyin ki bugün biz danışdıq, bu qədər baxışımız oldu, nəmə 6 milyon, 6 mini keçdi, bu yanda 3 milyona yaxın o tıklamaq var, nə bilim nələr var, nələr, daha nələr, elə bilməyin. İlham Əliyev qeyri-neft sektorunu, maboşları salacaq, mənim TikTok-a çıxan kimi onlara göstəriş verəcəklər, onlar da çıxacaq. Əlbəttə ki, çoxsa gənclərdir və Heydər Əliyev, İlham Əliyev tərbiyəsindən böyüyən gənclər. Yəni, baboşvari gənclərimiz çoxdur. Qazi yardım istəyir, qaziyə yardım eləmirlər. Qazi fəryad edir, qaziyə yaxın gəlmirlər. Qazi düşür, qazi ilə şəkil çəkdirmək istəyən yoxdur. Ancaq baboşdur, laqoşdur, ancaq o birisi nədir, bayramdır, nursuzdur. Onlarla şəkil çəkdirmək üçün cəmaat növbəyə düzülür. Mən bunlardan danışmaq istəmirəm. Mən baboşlar, yahasa nazirlər belə mənim rəqibim deyil. Mən hökumətin başına gəlmək istəyən adamam. İnşallah da arxamda olan gücü də bilirəm. Bax, açıq deyirəm. Kim mənim prezident olmağımı istəyir, bir dənə tıklasın, nə lazım deyiləsin burada. Hamısı ürək, qızarsın buralar. Hamısı qırmızı qoysun. Kim prezident gəlməyimi istəyir, hamısı qızarsın. Dəyərli vətənlərim, qızardın buraları. Fırtına, zəlzələ, vəlvələ. O qədər həvəsləndim ki, az qallam YouTube-u söndürəm, keçəm TikTok-a. Yox, ikisini də bir söndürərəm. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, bizə burada bir bəyəfəndi mənə nə satıbdır, elə dayanmadan da zəng eləyir. Bircə dəqiqə dostlar, maşallah olsun sizlərə, eşq olsun sizlərə. Qocuğum bu bəyəfəndi nə atıb ki mənə? Aha. Qeyri-neft sektorunu, ay, burada önəmli bir xəbər var. Oy, bunu mən nətər deyim? Azərbaycan Respublikası, Ayvaş Kümanlı Canan, aydın məsələn, Tərtər mühafizə polisində çox böyük biabırçılıq baş veribdir.
polis serjantı Muradov Samir Faday oğlu çox 14 min AZN pul verərək polisə işə giribdi. O pulu çıxartmaqdan ötəri orada insanları bədbəxt edir. Bundan başqa çox böyük dəhşətli bir xəbər almışam, onu sabah sizə çatdıracağam. 3 polis birləşib bir az yaşlının üstünə düşüb orada dəhşətli bir pis işlər ediblər. Ona da baxmırlar, yardımlıda da olub belə bir hadisə. Mən bunları sabah danışacağım, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Allah sizdən razı olsun. Sadəcə mən bilirəm ki, əsas sizin kanalı tanımaq lazım idi. Ola bilər burada YouTuberlərin indiyə kimi YouTube-dan qırağa çıxmayıblar. Xahiş edirəm, mənim kanalımın linkini burada adminlər TikTok kanalımın linkini atın YouTube'a. Bütün YouTuberlər sizi TikTok'a dəvət edin. Çünki ən gözəl dəhşətli olacaq. Harada xəbər aldım, yol gedirəm, nə bilim, yatıram, dururam, fərq yoxdur. 15 saniyə fırtına xəbəri çatdırdım. Anında çatdıracağım xəbəri, fırtına xəbəri və milyonlara. İndiyə kimi deyirdim. İndi görürsünüz, maşallah. 1-3 saatda 10 mindən çox abunə gəlibsə, mən sizə demişəm ki, ayın sonuna kimi 100 mini keçməliyik. Bu kanal bağlanacaq mı? Cəmat bildi ki, qabili TikTok'dadır, başqa kanala gələcək. Onlarla dostlar kanal açacaq. Problem yoxdur. Allah sizi var eləsin. Yəni sizdən nə istəyirəm mən? Sizdən nə istəyirəm mən? Dəstək olun. Dəstək olun. Necə deyərlər bizimlə onun? Allah'a and olsun ki, qələbə yaxındır. Mən bilsəm ki, İlham Əliyev bir il, nəmi 2 il orada qalacaq. Mən heç bu qədər əziyyət çəkməzdim. Mən biz hansı görüşlərə gedirik? Hansı danışıqlar edirik? Arxamda olan gücə bələdəm. Məni sevən xalqa bələdəm. Ətrafıma, sağlam qüvvələrə bələdəm. And olsun şərəfə ləyəqətimə ki, o xoşbəxt gün, o gözəl gün, Əliyevlərdən qurtuluş günü çox uzaqda deyil. Həftələr bir neçə ay qalıbdır. Narahat olmayın. Sağ olun. Bugün YouTube gözümə ala bula dəydi YouTuberlər. TikTokçular, sizə təşəkkür edirəm. Təşəkkürün kubunu. YouTubeçular, sizə təşəkkürün kvadratını. Ancaq elə YouTubeçular var ki, YouTube'da baxmadı, mənə burada baxdı, onlara aid deyil. Onlara aid deyil, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, hədiyə atanlara, kakras burada hədiyə də atanlar oldu. Çox sağ olun, təşəkkür edirəm sizə. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Biz əsas hədəfimiz İlham Əliyevi yıxmaqdır. Mən bir balaca hansısa nazirin üzünə gülsəm, hansısa nazirin üzünə gülsəm, dəyərli həmvətənlərim, mənə milyonlar bəxş eləyərlər. Ona görə ehtiyac yoxdur. Biz hədiyyə görə yox, biz hədəfə çatmaq üçün, hədəfimizə görə buradayıq. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Sağ olun, salamat qalın. Bu gün efiri tez bitirirəm. Çünki önəmli toplantımız var. Önəmli işlər var. Bu yaxın vaxtlarda səsini eşidəcəyiz. Baxın, bu göstərim bunu. Yoxsa göstərim. Ay, maşallah, maşallah. Bugünün göstəricilərini TikTok'un sabah deyəcəm sizə. Sabah deyəcəm. Sağ olun, salamat qalın. Sağ olun. Qabildən düzünə. YouTuber'ə. Məni mən eləyən sizsiniz. Siz mənim başımın tacısınız. Vəssalam. Qabildən düzünə. Nəyinizə lazımdır? Mən deyən vaxtı bir dəfə qalxacaqsınız, nə lazımdır, pərdə arxasında işlər görülür. Biz sizi aldatmırıq. Aldadıramsa dünyanın ən namussuz adamı mənəm. Vəssalam. Dəliyəm səni aldadıram. Elə çıxıb milyonum alıb duraram qıraqda da. Dəliyəm. Vəssalam. Sadəcə TikTok'a da gəldim, gördüm, burada mən 50 min auditoriyadan çıxamıram qırağa. Kanal kənar adamlar, 100 min auditoriyadan çıxamıram qırağa. Uşaqlar paylaşır, onu belirlər, bunu belə, öz kanalım olanda, gördünüz mü? Bir ay ərzində 1 milyard 200 milyon adam TikTok'da məni izləyib. 1 milyard 200 milyon adam. Yəni, bir adam 1000 dəfə izləyib, ola bilər, bir adam heç izləməyib. Axırı ki, 1 milyard 200 milyon dəfə izlənmişəm mən. Kimin var elə göstərici? Bir dənə mənə göstərin. Ay, o babaş da təzə telka şeyiydi, də petoq idi, öldü. Ləman idi, təzə açıb qoymuşdu, belə öldü. O birisi də, Allah, hamısı bir osturdu, getdi ki, ki, bu qaran quşlar getdi, gəldi, gedər də sizə qalan boz Şahin olacaq. Şahin, sağ olun, qabildən düzünə. Burada, evdə neçə telefon var? Burada da bax, orada da bax dəstəyini ver. Mənim xahiş edirəm, adminlər burada.
TikTok səhvəmi yayırsınızmı? Mila yayır bura. Bir də adminlər. Qulağım bəzi məsələləri eşitdi. Admin demək tamada deməkdir. Admin demək tamada deməkdir. Piyanla da, dəli ilə də, ağıllı ilə də, hər kəslə yola getməlisiniz. Burada bir söyüş, bir nəsə olursa adminlərin günahıdır. Vəssalam. Burada adminlərin hamısı mənə əzizdir. Mila da əzizdir. O birisi də Elgün də əzizdir. Hamınız əziz. Sizdən xahiş edirəm. Məni sevirsinizsə, zərrə qədər mənə hörmətiniz varsa, bir-birinizə acı sözünüz də boğazınızdan keçməlidir. Necə deyək, qulağınızdan. Yəni, mehriban olmalısınız. Mehriban olmalısınız. Vəssalam, qutarı getdi. Hamınız mənim üçün əzizsiniz. İzləyicilərim də, adminlərim də. Bir tanış qardaş mənə, necə deyərlər, irad bildirmişdi tanış qardaş. O, Ukrayna cəbhəsində savaşan qardaşı idi. Və Kamildən irad bildirdi və əlbəttə hamısından irad bildirənlər var, amma ki dəyərli soydaşlarım, mən icazə vermirəm. Adminlər söyüş söyməsin, bir. İkinci, müstəsna halda görürsünüzsə o şey açıq şəkildə trolldur, yekdilliklə qərar verib atırsınız bloka. Vəssalam. Yekdilliklə qərar verib atırsınız bloka. Hər biriniz mənim üçün dəyərlisiniz, xüsusilə də adminlər. Ona görə etməyin belə, yaxşı mı? Yəni, mən mübahisə edən görmürəm, görməyim. Və salam. Birisi tərs adamam, sərt adamam. Beynim bir də qızsa, qoy məni söysünlər, ancaq adminsiz burada danışacağım. Deyəcəm, qoy məni söysünlər. Nəysə. Sağ olun, salamat qalın. Tədbirimizə başlayaq biz də. Sağ olun. Sabah nizam, günün nizam qaydası əvvəlki kimi olacaq. Sağ olun, salamat qalın.